Paytaxtın Xətai rayonunda narkotik vasitələrin satışı ilə məşğul olan 2 nəfərdən 3 kilograma yaxın heroin götürülüb. Əməliyyat tədbiri nəticəsində öncə saxlanılan Dəyanət Rahimovda 308 qramdan artıq heroin aşkarlanıb. Narkotik vasitəni ona satmaqda şübhəli bilinən paytaxt sakini əvvəllər məhkum olunmuş Məqsud Ağaverdiyev də müəyyən olunaraq saxlanılıb. Üzərindən 4 qram, yaşadığı evdən isə 2 kilogram 200 qram heroin götürülüb. Saxlanılanlar narkotik vasitəni paytaxt ərazisində satmaq məqsədi ilə əldə etdiklərini bildiriblər. Faktla bağlı bu şəxslərin hər biri barəsində cinayət işi başlanılıb.